Bu xəbəri öz övladlarınızı necə izah elədiniz? Xəbər gələndə Mətin bizlə deyildi, anam gildə qalmışdı. Söhr amma mənlə bir yerdə idi. Verilən reaksiyalardan heç bir şey izah eləməyə ehtiyac var. Elnurun çox arzuları yarımçıq qaldı. Evladlarından bağlı, öz işi ilə bağlı. Zöhrə böyüsün, belə eləyərik. Mətin böyüsün, belə eləyərik. Nəvələrimizlə belə olarıq, belə olarıq. Qurban olmalı, şimdi məsləhət. Son yazışmanız, son görüşünüz necə xatırlayırsınız, nə vaxt olmuşdu? Reanimasiyaya düşməmişdən bir gün öncə idi və bilirsiniz ki, COVID xəstələri yeməkdən kəsilirdilər də, tam yemək yemək istəmirdilər. Və hər gündə Elnurla danışım ki, Elnur, sənin üçün nə eləyim göndərim, sənin üçün nə eləyim göndərim. Bir gün qalmışdı, yazdı ki, sənin aşından istəyirəm, mənə aş pişir, göndər. Və aparata qoşuluydu, hər dəqiqə əlaqa saxlamaq mümkün deyildi. Və saat 4 radələri idi, mənə yazdı ki, yedim bəs, narahat olma. Biraz keçdi, mənə yazdı ki, bəs mənə reanimasiya aparılıb. Dedim, bilirəm, xəbərim var, qorxma, narahat olma, hər şey yaxşı olacaq, ged. Sənin qanını təmizləyəcəklər. İnşallah ki, yaxşı olasın. Sonuncu yazışmamız bu. Və öz sonuncu dəfə WhatsApp-da avatarka qoymuşdu. Səmada Məkkənin görünüşü. Demək ki, ölümünü əvvəlcədən hiss etmişdim.